إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له أشهد أن محمدا عبده ورسوله أما بعد بناني geçen sefer ne götürmüştük? Tabi ki elm öğrenmeyin vesaire tertibi de Abla Mübarek sözü ki en birinci Ebul Elmen niye? Elmde elbi ki birinci elmin evveli nedir? Niyetti. Sonra isteme, sonra işitme. Yani kulağa asmak, geçme, almayan vesaire. Sonra fahim, sonra fahim. Elmin öğrenme tertibi. Tabi ki sonra insan işittiğini öğrenen sonra fahme ihtiyacı var. Əməldən və s. öncə olmasın. Thummal hifz, yəni hifzdən qabaq insan ailə mənalarını, hədislər mənasını öyrənir, uşaqlar istisna, sonra hifz edir. Sonra isə thummal əməl, sonra isə əməl, yəni namus etdiyən üçün insan əməl edir, thummal nəşr, ondan sonra caizdir dəvət eləmək. Aydındır, başlanmalıdırsa, yəni səndə həqiqi məlumat var. Və həmçin də elə bir ki, üç tane ayı götürmüşdü və o ayının indi təfsirlərinin, alimlərinin o haqda sözlərini oxuyucu, ayının barədə və s. Yani bu dərslər bir ki, elmin fəziləti haqqındadır elm əhlinin və gələn dərs başlayıcı niyyətdən. Niyyət, sağlam niyyət, xarab niyyət. Sonra bu tərtiblə də gedəcək. Yəni bu tərtib yadınızda qalsa daha yaxşıdır da. Yəni sən artıq özün də o tərtiblə əməl edə bilərsən, özün də insanları ayırd edə bilərsən. Kimi həqiqətdə elmi var, həqiqətdə yoxud yoxsa. Deməli biz keçən dərs ayədə Allah Subhanahu taala deyir ki: "Qul hal yastavillezina ya'lamun ve allezina la ya'lamun." De bilənlərlə bilməyənlər eynidirmi? Deyir, deməli, qala qursubi rəhməllah, qala zəccac, ey, kəmə lə yəstəbillədinə yələmunə və ləzinə lə yələmun. Zəccac rəhməllah deyir ki, deməli, necə ki, bilənlərlə bilməyənlər eyni deyil Allah qatında. Kədəlikə lə yəstəbil əl-muti və əl-əsi. Və həmçində itaətkar qulla, əsi qul Allah qatında eyni deyil. Və qala qeyruqu və qeyrlər deyil, الذين يعلمون هم الذين ينتفعون بعلمهم ويعملون به. Bilənlər kimlər sayılır? O kəslər ki, öz elmlərinlə fayda verir və həmçinə əməl edir. Onlar bilənlərdir. Və amma fəmmə mən ləm yəntəfi bəlmihi və ləm yəməl bihi fəhvə bi məzilləti mən ləm yələm. Mən ləm yələm. Və deyir ki, amma o kəslər ki, elmi ilə fayda verə bilmir. Ola bilə elmi var. Elmi ilə fayda verə bilmir və əməl də etmir. Onlar bilməyənlərin qismindədirlər bilik. Dərəcəsində. Bilən kimi sayılmır. Aydındır. Həmçə sadə rəhmə Allah deyir ki, bilənlər kimlər sayılır? O kəslər ki, rəblərini tanıyırlar. Şəriəti tanıyırlar. Dini tanıyırlar. Aydındır. Və onlar bilənlər sayılır. Quranda olan sirrləri tanıyırlar. Quranda sirrlər var. Quranda olan hikmətləri və s. hökümləri və s. onları tanıyırlar. Onlar bilənlər sayılır. Aydındır. Və ona görə də onlarla o bilməyənlər eyni ola bilməz. Necə ki qaranlıqla günorta, gündüz eyni deyil. Necə ki işıqlıqla kölgə eyni deyil və həmçində su ilə od eyni deyil. Kimi, yəni bilənlərlə, bilməyənlərlə aralarında bu cürlə fərq var. Sonra deməli, ikinci ayə Allah subhanətə buyurur, Yər fəilləhu ləzina əmənu minkum və ləzina otur elmən dərəcat. Allah subhanətə sizlərin iman gətirib və elm sahiblərinin dərəcələrini artırır. Yəni, iman sahiblərinin və elm əhlinin sahiblərinin dərəcələrini artırır.
Qurtubi Rahimallah buyurur ki, neydə artırılır? Deyir, fil səbəb, fil ahirəti və fil kəraməti fil dünya. Deməli, savabda artırır. Allah subhanət Allah dərəcələrlə artırır. Savabda, ahirətdə iman gətirənlərin və elməlinin savabını artırır. Ahirətdə də artırır. Sonra kəramət və dünya. Kəramətində şan, şöhrət, layaqətini, xeyrxalqını artırır. Aydındır. Fəyər fəilləhül müminə ələ mən leysə bir müminin. Deməli, mömini ucaldır, artırır onun dərəcəsini mömin olmayanların üzərinə. Vəl əlimə ələ mən leysə əlim. Alimi də alim olmayanların üzərinə dərəcəsini artırır, ucaldır. Və qal İbn-i Məsud radiyallahu anh, mədəxallahu ələmə fi hədil ayəti. İbn-i Məsud radiyallahu anh deyir ki, Allah subhanət Allah bu ayədə alimlərə mədh etmişdir. Mədh, yəni sənə kimi. والمعنى انه يرفع الله الذين اوتوا العلم على الذين امنوا ولم يعتوا علما deyir ki mənasıdır ki Allah Subhanahu taala elm əhlinin fəzilətini artırır hansılar ki o kəslər ki iman gətirib amma elmləri yoxdur və dərəcələr də dildikdə ayədə nə qəsd olunur Dərəcələrə artır dinlərində onlara əmr olunan şeylərə elədiyidə. Yəni, dərəcə onun artır. Aydındır. Burada elm əhlində və iman əhlində ikisini qeyd eləmək olar da. Yəni, dərəcə onunla artır. Əmr olunan bir şeyləri eləməklə. Sonra İbn-i Qayyim Rəhim Allah deyir ki, Qadaq və Subhəna fi kitabihi bir rəfə dərəcətin fi ərbət məvati. İbn-i Qayyim Rəhim Allah deyir ki, Pak və nöqsansız olan Allah öz kitabında 4 yerdə dərəcənin artırmasını buyurmuşdur. Yəni, 4 dənə yerdə ayədə. Birinci biz oxuduğumuzdur, bir yax. İkinci ayədə Allah s.ə.q. buyurur, İnnəməl müminunə ləzīnə izə zükrəllahu vəcrət qulubuhum və izə tuliyyət əleyhim əyətuhu zədədxumu imanən və ələ rabbihim yətəzəkkəlun. Deməli, Allah subhanət Allah, o möminlər hansılar ki, möminlər o kəsdər ki, hansılar ki, ayə Allah subhanət Allah yanlarında zikr olunduqda qəlbləri titriyər və Allahın ayələrini eşitləndə onların imanı artar və onlar təvəkkül edəndə yalnız Rəbbələrlə təvəkkül edərlər. Əlləzinə yuqimuna sələtə və min mərazaqınahum yuntuqun. O kəsdər ki, namazlarını qılarlar, yəni vaxtı-vaxtında. Və bizim onlara verdiyimizdən, ruzudan Allah yolunda xərcləyərlər, nəfəqə verərlər. Ulaik humul müminun haqqa. Onlar həqiqi möminlərdir. Lahum dərəcatun ində rabbihim və məğfirətun və rizqun kerim. Onların Rəbləri yanında dərəcələri vardır. Və onların bağışlanma və tükənməz ruzular gözləyir. Və bu ayədə dəlildir möminlərin dərəcə artma barəsində. Sonra və səlis qoblu tealə və mən yətihi müminən qad əmilə salihət fəuləyəkə ləhmud dərəcətül ulə. Kim bizim üzərimizə, Allah s.ə.q. üzərində mömin olaraq gələrsə, kim onun üzərində mömin olaraq gələrsə, onu və yaxşı əməllər edərək onu gözəl dərəcələr, uca dərəcələr gözləyir. Və dördüncü ayədə, bu üç dənə ayə elm və iman əhlinə aid idi. Dördüncü ayə isə, yəni Allah subhanət Allah dərəcələr, kimlərin dərəcələr artırır, bu üç dənə ayədə zikr eləyib. Dördüncü ayə isə döyüş əhlidir. Allah subhanət Allah onların iki dərəcələrini artırır. Bu və üç ayədə Allah subhanət Allah insanın dərəcəsini artırır. İmanına görə o da əsas nə ilə qiymətlənir? Faydalı elm və salih əməllər. Yəni, təksə iman gətirmək deyil də, faydalı elm və salih əməllər. Dördüncü ayət döyüş barədədir. Onunla da Allah subhanət olan insanların fəzilətini artırır və bu mövzumuz olmadığına görə o vaxt danışmırıq. Həm dedin, qeyim də sözünü bitirir. Deyir ya, bu iki şeylə dinin sütunlarından sayılır, dinin əsaslarından.
Sonra qala Şofqani rahmehullah, Şofqani rahmehullah bu ayənin arasında deyir ki: "Fəmən cəmiyəl iman və ilmə rafəhullahu bi imanihi dərəcat." Kim deyir elmlə, imanla elmi cəm edərsə, yəni iman oldu, elm də lazım. İmanla elmi cəm edərsə, Allah Subhanahu onun dərəcələrini artırar. İmanına görə və sonra rafəhu bi ilmihi dərəcat. Artırar imanına görə və elminə görə. Yəni ona görə alimlər, o bir elm əhli adi möminlərdən fərqlidir. Bunlar da iman gətirib, bunlar da iman gətirib, ikisində də dərəcə artdı. Amma bunlarda artıq bir dərəcə də var elmlərinə görə. Aydındır? Sonra deyir ki, və bunlar da hamısı, bunlar da dərəcə nə iləndir artıq? Məclislərlə. Yəni sən ancaq elm məclislərlə dərəcəni artıra bilərsən. Aydındır? Elm məclislərlə dərəcəni artıra bilərsən. Başqa cür dərəcə artırmaq mümkündür. Sonra deməli, hər bir halda, çünki abidlərdən sayılacaqsan. Amma elm məclislərlə elm tələbəsi sayılacaqsan, elm əhli sayıla bilərsən, alimlərdən ola bilərsən və s. Deməli, sonra Allah subhanahu taala deməli, Bəqərə surəsində o Adəm ə.səlamın qissəsi, Adəm ə.səlam ki, Allah subhanahu taala ki, o vaxt mələklər deyir ki, mən yerdə xəlifə, canişin yaratmaq istəyirəm, mələklər etiraz edir. Mələklər 30-35-ci ayə Bəqərə surəsi baxın. Mələklər etiraz elədikdə ki, sən yaratdığın ki, bunlar biz sənə şəhni və sənə oxuyuruq, sənə deyirik və s. Sən yaratdığın yer üzündə fəsad törədəcək, ola bilər fəsad törədəcək, qan tökələcək, biz isə sənə təriflər oxuyuruq sənə. Onda Allah subhanahu wa ta'ala dedi ki, mən bildiyimi siz bilmirsiniz. Deməli, Allah subhanahu wa ta'ala Adəmi yaratdı və Adəmə əşyaların adını öyrətdi. Ona görə insan, insan mələkdən, mələklərdən əfsəldir ümumilikdə. Düz alimlər ixtilaf ediblər, bunu hələ belə məlumat kimi deyib. Məsələn, üç türək var, bəzi alimlər mələkləri əfsəl sayırlar. Bəzi alimlər insan övladını, adam övladını əfsəl sayırlar və ən doğru rəy oldu ki, üçüncü rəy kimi, xəlqin başlama etibarı ilə mələklər əfsəldir. Amma xəlqin qutarma etibarı ilə insanlar əfsəldir. Çünki Məhəmməd sallallahu əleyhi və səlləm əfsəl heç bir kəs yoxdur. Aydındır bu ümumilikdə. Həmçində insanlar nəyə görə mələkdən əfsəldir? İnsanlar elmlidir. Yəni söhbət bilənlərdən və s. ümumilikdə gedir də söhbətdən. Çünki Allah Subhanahu taala mələklər etiraz edəndə Allah Subhanahu taala onlara ki, mən bildiyimi siz bilmirsiniz. Hə? Allah Subhanahu taala Adəm əleyhissalama öyrətdi yaratdığı əşyaların adlarını. Mələklər əşyaların adlarını bilmirdilər. Məxluqatda olan əşyalar yoxdur, onların adını bilmirdilər. Allah subhanahu taala ərz elədi onlara. Dedi ki, onda deyin. Əgər siz iddia edirsinizsə belə olacaq, onda deyin əşyaların adlarını. Mələklər dedi ki, biz heç nə bilmirik, yalnız sən öyrətdiyindən başqa. Yəni bizdə məlumat yoxdur. Biz nə bilirik? Allah subhanahu taala sən nə öyrətmişsən, biz onu bilirik. Sən bilən və hikmət sahibisən. Onda Allah subhanahu taala Adəmə dedi. Adəmə dedi ki, əşyaların adındır. Əşyaların adını deyəndə mələklər gördülər ki, yəni Adəm mələklərdən savadlıdır, elmlidir. Və o onların da o səcdə eləmələri, təzim səcdəsi və s. Adəmi əzəmətləndirməsi nəyə görə idi? Yalnız elminə görə. Aydındır. Ona görə insanda ən fəzilətli şey, ən şərəfli şey elmdir. Yəni, qulaq, burun və s. insan onunla heç çox fəzilətlənməyib. Aydındır. İndi başqa ayələrdə gələndə aydın olacaq da. Sonra deyir ki, deməli, onu izah eləyərək, İbn-i Qayyim deyir ki, deməli, Allah subhanahu taala kamil sifətləri verdi Adəmə. Hansı ki, başqa məxluqatda yox idi. Aydındır. Məsələn, başqa məxluqatlar var idi. Amma kamil sifətləri verdi Adəmə. Hə? Və
O da ona qeyrilərindən əfsəl oldu. Başqa qeyri məxluqatda. Deyir ki, və aradı Sübhanahu ən yudhira lil mələkəti fadlə başarıq. Deyir ki, Allah Subhanahu taala istədi buna Adəmin fəzilətli olmasın, şərəfli olmasını mələklərə göstərmək istədi. İsrarləmək istədi. Nə ki, onda ən əfsəl odur. Hə? O da deyir, nə idi? O da deyir, onun elmi idi. O da deyir, onun elmi idi. Və insanda da deyir, ən şərəfli şey fədəllə ələ ənəl elmə əşrəfə fil insan. İnsan. Bu da deyir, dəlildir ki, vayə də dəlildir ki, ki, insanda ən şərəfli olan bir şey nədir? O da elmdir. Sonra deyir ki, və qalə qurtubi rəhməllə fi təfsiri qovlu tealə ənbi'uhum bi əsməihim. O ki, Allah subhanətə Allah mələklərə deyəndə ki, Adəm ə.sələmə deyəndə ki, əşyaların isimlərini, adlarını mələklərə de, onlara öyrət. Deyir ki, fi hədil əyət dəlilun ələl-fədli əlilm və əhli. Qurtubi rəhməllə deyir ki, bu ayə dəlildir ki, elm və onun əhlinə, elm və onun əhlinə şərəfli, fəzilətli olmasın. Sonra və fil hədis innəl mələyəkət lətədə əcnəhtu rıdan nitarə bil elm o, kesən səfə götürdüyümüz hədis ki, həlbə ki, Allah həqiqətən mələklər öz qələtlərini neynlər, sərirlər Adəm elm tələbəsi üçün, yəni elm tələb eləyən insan üçün. Aydındır. Yəni, burada böyük, balaca fərq yoxdur. Elm tələb eləyən insan üçün. Bu hədis, deməli, keçən səhv demişdi ki, hatta bu rəhəm ola deyir ki, üç dənə mənası var bunun. Bir mənası oldu ki, həqiqi mənada sərinlər. Bir mənası oldu ki, elm tələbəsini əzəmətləndirmək üçün və həmçinin mənalarından biri oldu ki, deməli, mələklər elm tələbəsinin qarşısında, elm tələb eləyən insanın qarşısında zəlil olurlar. Aydındır. Zərin olunlar. Və bu da göstərir ki, elm tələbəsinin, elm tələb eləyən insanın fəziləti. Yəni, mələklər heç bir kəsin qarşısına zərin olmurlar. Düz şəkildə bələsə durmurlar. Aydındır. Ancaq mələklər zərin olan Rəblərinin qarşısında və burada belə bu cürədə elm tələbəsi, elm tələb eləyən insanı fəzilətləndirmək üçün, şərəfləndirmək üçün Allah subhanətə Allah bunlara elbə ki, bunu da bununla ədəbləndirmişdir. Sonra deməli, və bir də başqa mənası, mələklər elm məclislərinə enirlər, mələklər elm məclislər olanda uçmağı tərk edib, elm məclislərinə enirlər. Üç dənə mənası. Qurtub rəhmə olar, deyir ki, yəni mənası odur ki, onlar zəlil olurlar elm tələbəsinin qarşısında və bu da deyir, xastır. Elm tələbəsi üçün, elm əhli üçün, başqası üçün deyil, aydındır. Bütün qulların içində yalnız elm tələb eləyən insan üçün. Elm tələbəsi deyəndə də, yəni məşhur elm tələbələrinə getir. Yəni, hər bir kez sonra daxil ola bilər elm məclisindən iştirak edən, tələb edən, eləyən, aydındır. Sonra deyir ki, bununla dələb ki, Allah subhanətə Allah mələkləri ilk öncə nə eləmişdi? Adəmlə başlamışdı. Çünki Adəmin fəziləti izhar elədi. Nə ilə fərqləndi? Adəm elmi ilə. Və Allah subhanətə Allah bu ədəbi öyrətdi mələklərə. Aydındır. Fəkulləmə zəhərə ləhə elmun fi bəşərin qədəd ləhu və təbədəd və təzəllələt İzamın nedilir, ilmi və əhliyi. Deməli, deyir ki, o vaxt ki, bəşər avladında elm izhar oldu, yəni elmlə fərqləndi, mələklər həmin insan üçün deyirlər, zəlil olurlar qabağında. Aydındır. Və elmin və elm əhlinin razılıq əlaməti olaraq hələ bir ki, tələb eləyindiyinə görə və bundan məşğul olduğunu, yəni qeyri işlərlə məşğul deyil, elmlə məşğul olduğunu görə. Və bu da deyir, ayət deyir nəyə? Tələbələrə. Deyir, bəs deyir, gör necə böyük alimlərə. Və onlardan da bəziləri Rabbani alimlərdir. Yəni, bu dediyimiz kimi hər bir tələbəyə aiddir.
Yəni hər bir elm tələbəsi üçün, elm tələb edən üçün, o işlə məşğul olan üçün, hə, mələklər nə edir? Qabağında zəll olur. Əzəmətləndirir onu. Aydındır? Qənətdən sərər və s. Və deyir, əgər bu tələbələrə aiddirsə, göründü elm əhli, böyük, yəni elm əhli, böyük alimlər və onlardan da bəziləri deyir, Rəbbani alimlərdir. Rəbbani alimlər də yəni mənası odur ki, bazı şey, böyük şey öyrətməmişdən öncə bazı şey məsələləri öyrədilər. Yəni, bunlar da hikmət sahibidir. Yəni, məsələn, başlamırlar cahilliyi üzür, namazın tərki və s. Bazı şeylər öyrədirlər, aydındır, bazı məsələlərə toxunurlar. Sonra insan yavaş-yavaş gedir, dərəcələrə də böyük məsələləri qavraya bilir. Və bunlar Rabbani alimlər deyilər. Deyir, Allah subhanət hala bizi onlarda eləsin. Çünki deyir, Allah təala deyir, böyük mərhəmət sahibi. Sonra deməli, elmin fəziləti, faydalardan deməli, Allah subhanət hala ayəsi, Yusuf surası 55-ci ayəsində Allah subhanət hala qalə təalə qalə cəalni alə xəzəinil ard inni həfidun alim Yusuf ələyhissalam Allah subhanət hala dedi ki, məni bu yerin, yəni Misir torpaqlarının xəzinədarı, məmuru təyin et. Mən həqiqətən bilikli xəzinədarım, yəni qoruyanım. Yusuf ə.səlam dua eləyir, Allah subhanələyə istəyir ki, o yerlərin xəzinədarı olsun. Aydın bu. Qal İbn-i Qeym deyir ki, Ləmmə rəd Allahı izhara fədli Yusufə və şərəfihi ələ əhli zəməni kulluhum Əzhara lilməliki və əhli Mısra min ilmihi bi təbili rüyəh. Mə əcəzə ənhu uləmək təbir. Deməkdir ki, Allah s.ə. o vaxt ki, istədi Yusufi izhar eləsin şərəfi ilə Misir əhlinə və oran məliklə bütün insanlara yuxunu yozması ilə elədir ki, hansı ki, təbir alimləri, yəni yuxu yozan alimləri aciz olmuşdu. Yəni ki, məlik yuxu görür, yuxu yozan alimlərə müraciət edir, onlar nə edir? Yoza bilmirlər, Yusuf ə.səlamda bu elm var idi və ona Allah sifatı onu edir, aşkara çıxardır və onlardan fəzilətli şərəfləndirir elmləndə, o da bir elmdir. Hə? Yəni, İslam ümumiyyətindən ona az bir insanlar bilib, məsələn, peyğəmbərlər, onlardan Yusuf, bizim peyğəmbər, adi insanlar Muhammed İbn-i Sirin, yəni az bir qism, o da bir elmdir Allah tərəfindən. Hə? Sonra deyir ki, deməli, fəinə izin qaddəməhu və məhkənəhu və səlləmə iləyi xəzəinil ard. Və həmçində deyir, Allah subhanətə imkan verdi bu fürsətə ona. Hə? Allah subhanətə bu vəzifəni verdi. Hə? Allah subhanətə onu uzatdı. Və o torpaqları ona təslim etdi. Yəni, Allah subhanət hala o torpaqları xəzinədarı Yusuf etdi. Və kənə qablə dəlik qad həbəsəhu ələmə rəahu min husnü vədşi. Deməli, amma ondan qabaq, gözəl surətinə görə, gözəl sifətinə görə həbs olunmuşdu Yusuf ə.səlam. Deməli, Yusuf ə.səlam nəyə görə həbs olunmuşdu? Cisminə görə, sifətinə görə, gözəlliyinə görə. Və ləmmə zəhərə ləhu husn surət əməlihi ilmihi və cəməli mərifəti ətləqəhu minəl həbsi və məkkənəhu minəl ərd fədəllə alə ənnə surətül ilmi indi bəni ədən əbəhə və əhsən minəl surətül hissiyyəti və ləv kənət əcmələ surətün. Deməli, o vaxt ki, səbəb nə idi? Gözəlliyinə görə Yusuf ə.səlamı həbsə atmışdılar və elmi zahir olandan sonra, elmi aşkar olandan sonra və həbsdən də çıxma səbəbi nə oldu? Həbsdən də çıxma səbəbi elmi oldu. Yəni, deməli, bu dünyada olan bir şeydir. Vücud və s. da gözəllik ardındır və Allah qatında da insan ona şərəflənə bilmir. Gözəlliyi səbəb oldu türməyə girməyə
Elmi səbəb oldu türmədən çıxmağa. Aydındır. Yəni, Allah subhanahu ta'ala imtihan olaraq göstərir. Yəni, biz Quran ayələrini və s. bizə də. Və bu da dəlildir ki, və ona həmçin və elmi ilə şərəfləndirdi, çıxatdı və həmçində o torpaqlar onu xəzinədar etdi və s. Və bu da dəlildir ki, elm elə bil ki, Adəm övladında daha gözəl, daha yaxşıdır hissi surələrdən, hissi vücudlardan və s. Və ən gözəl insan olsa belə, ən gözəl sifət olsa, ən gözəl orqanlar olsa belə onda, yəni bu elmlə fərqlənə bilmir. Yəni elmdən eyni ayaq aşa bilmir. Belə deyim. Sonra deməli başqa bir ayədə innəmə yaxşə Allah min ibadihə ləmə həqiqətən Allahdan onun qullarından layiqincə yalnız layiqincə yalnız alimlər qorxar. Qurtubi Rahim Allah deyir ki, yəni bir ulemə əlləzini yaxafuna qudratəhu fəmən əlimə ənəhu qadirun eytana bi mərifə bi muaqibətihi ələ məsiyyəti. Deməli deyir ki, alimlər hansı ki, yəni hansılar layiqincə Allahdan qorxur, o alimlər, o bilənlər hansı ki, Allahın qüdrətindən qorxanlar. Allah subhanahu hər şeyə qadirdir. Allahın qüdrətindən qorxanlar və həmçində o kəslər ki, daha yəqin olurlar ki, cəza insanda öz asiliyinə görə olur. Necə ki, Kəmərava Əli ibn Əbi Təlhə, Əli ibn Əbbas İnnəmə yaxşı Allah min ibadə əlləmə Necə ki, Əli ibn Talha, o da İbn Abbasdan Allahdan qulları içində layiqincə yalnız alimlər qorxar buyurur ki, təfsirində Qalə əlləzinə əlimu ənnallaha ilə küllü şeyin qadır. O kəslər ki, onlar bilirlər ki, Allah Taala hər şeyə qadirdir. Sonra deyir ki, Və qalə ərrabi ibn Ənəs Mən ləm yaxşı Allah fələysə bi əlim. Əlim deyir, kimdir? Rabi ibn Ənəs deyir ki, kim Allahdan qorxmursa, Allahdan qorxmayan kəs alim sayılmaz. Ona görə də hər bir kəsə alim demirlər. Ola bilər onun savadı var və s. Amma Allahdan qorxmur. Gecə gündüz günahlar içindədir. Onu alim kimi eski sandandır. Və innəmə ləəlimu və qalə mücahid. Mücahid deyir ki, təfsir alimiz lopasını tələb edir ki, Və innəmə ləəlimu mən xəşi Allah. Alim kimdir? Allahdan qorxan. Yəni, həqiqi. Sonra Qaşşani buyurur, deyir ki, deməli, Allahdandır yalnız, deyir, alimlər qorxar və bilənlər, deyir, qorxar. Çünki, deyir, Allahdan qorxmaq, təkcə onun azabından qorxmaq deməkdir. Aydındır. Allahdan qorxmaq, təkcə, deyir, onun azabından qorxmaq deyil. O, deyir, qəlbdə olan bir heyətdir. O da deyir, xuşuyla dil olur və həmçində nə ilə dil olur? Qoxmaq, daha doğrusu qoxmaqla olur, xuşuyla qoxmaqla olur və həmçində olur Rəbbini təsəvvür eləməklə. Yəni, belə qoxdun və s. yox. İnsana bax, o əzəməti hiss eləyir Rəbbini təsəvvür eləyəndə. Aydındır. Ona görə, məsələn, qəlbində sələflər azanı işləndə artıq rəngləri dəyişərdi. Mən soruşlandı ki, nə oldu sənə rəngdir ki, mən indi bilirsən kimin yanında qalq üzündə duracaq və təsəvvür edir. Aydındır, Rəbbini əzəmətini, Rəbbinin məsələn hər şey qadir olması, aydındır. O belə şeylərlə, amma deyir, kim deyir, təsəvvür eləmir onun əzəmətini, o deyir, o qorxu sahibi deyir ola bilməz, yəni Allahdan lazımca qorxa bilməz, yəni alim də sayılə bilməz. Kim lazımı qədər onun əzəmətini təsəvvür eləmirsə. Aydındır. Mən o kəsləyəm. Və qaləl bədən hükəmə mən uti ilmən vəl Qur'an yənbəğən yərifə nəfsə. Deməli, bəzi hikmət sahibləri deyirlər ki, kimə elm və Qur'an verilərsə, lazımdır ki, vacibdir ki, öz nəfsini tanıya,
öz nəfsini tanıya. Və lə yətəvədə li əhli dünya, nəcli dünya. Deməli, öz nəfsini tanıya, vacib olan öz nəfsini tanıya və həmçində dünya əhli üçün, dünyaya görə qabaqlarında zəlil kimi olmaya. Aydındır. Kimə elm verilibsə, kimə elm verilibsə, o öz nəfsini tanımalıdır və dünya və dünya əhlinin qabağında zəlil kimi olmamalıdır. Aydındır. Çünki Sufyan-ı Sofri deyir ki, mənə deyir, mənim deyir, gözəl deyir, güclü fəhmim var idi. O vaxta kimi hakim mənə hədiyə verənə qədər. Sultan Əli ki, ona hədiyə verir, böyük bir miqdarda pul. Ondan sonra deyir, mənim deyir, fəhmim deyir, nənədir, zəhvlədir. Aydındır. Və onlar hamısı, çünki o söhbət böyük adamlardan gedir. Yəni, balaca da hələ olmalı dərsində, yəni, böyük adamlarda bu olur. Yəni, onlar məsəl üçün, baxmaraq ki, məsəl, böyük alimlərin məqamları var, sultanların, ölkə başçılarının yanında, amma onlar onların qarşısında nəyinlə zəllə olmurlar. Çünki adi insanlar əmr olunublar ölkə başçılarına tabi olmağa və həmçində alimlərə tabi olmağa. İvan əhli yəni. Ölkə başçısına və alimlərə tabi olmağa. Amma ölkə başçısı özü alimlərə də tabi olunur. Yəni, alimlər daha fəzilətdir. Ona görə onlar hələ insanların qabağında, yəni dünya böyük məqam sahiblərinin qabağında zəlil olmamalıdırlar, onlardan belə bir şey istəməməlidirlər və s. Yəni, bu sifətdə olmalıdırlar. Və innə məutiyyəli əfdələ, min məutiyyə əsəb-ı dünya. Çünki onlara daha əfsəli verilmişdi, neyinki onlara veriləndən. Yəni, onlara nə verilib? Dünya verilib. Mal dövlət. Alimlərə elm əhlinəsinə verilib, elm verilib. Elm də dediyimiz kimi dünya və dünya əhlinə əfsəldir. Aydındır. Liyən nəyə görə? Liyən Allah-u Teala səmmə dünyə mətəən qalilə. Çünki Allah-u Teala dünyanı balaca bir ləzzət adlandırdı. Hələ balaca bir ləzzət. Dünyada şirinliyi var, amma balacadır. Fəqal, Allah s.ə. buyurur, Qul mətəu dünya qalil. Dünya həyatı, dünya ləzzəti azdır. Və səmməl ilmə vəl Qur'an xeyran kəsirən. Amma Qur'an elmi, Allah s.ə. və Qur'anı böyük bir xeyr adlandırmışdır. Bunu az bir ləzzət adlandırıb, amma Qur'anı isə böyük bir xeyr adlandırıb. Və qal İbn-i Qeym rəhimə Allah, şəhid Allahu Subhanahu, limən ətəhu, ətəhu ilmə, bəyənlə qad ətəhu l-xeyran kətirən. Allah subhanətən özü şahiddi edir ki, İbn-i Qeym rəhimə Allah, Allah subhanətən özü şahiddi edir ki, o kəslərə ki, elm verilmişdi, onlara artıq böyük bir xeyir verilmişdir. Yəni, Allah s.ə.q. şahiddir, bu, böyük bir xeyirdir. Allah s.ə.q. buyurur, Yü'tül hikmətə mən yəşə və mən yü'tül hikmətə fəqad utiyə xeyran kəsirən. Deyir ki, kimə hikmət verilmişdirsə, ona artıq böyük bir xeyir verilmişdir. Qalil Qutaybə vəl cümhur əl hikmətə isabətül haqq vəl əmülü bihi və hiyə ilmin nafi vəl əmün salih. Qutaybə və cümhur, yəni alimlərin çoxusu deyir ki, hikmət nə dayədə? Yəni, hikmət, məsələn, hikmət Quran da deyilib, hikmət sünnə də deyilib. Aydındır, hikmətə cürə bəcür adlar deyiblər. Hikmət fəhim kimdə qeyd olunub və qeydlərində başqa adlar. Deyir ki, hikmət, Qutaybə deyir və alimlərin çoxusu deyir ki, hikmət haqqa nail olmaq, haqqa nail olmaq və onu əməl eləmək. Yəni, hər adam haqqa nail ola bilmir. Aydındır. Haqqa isabət eləmək, olmaq və ona əməl eləmək. O da deyir, nə deməkdir? Faydalı elm və salih əməl. Faydalı elm, salih əməl. Yəni, Quranda baxıdır mənası. Sonra həmsin Allah subhanətə Allah buyurur, Bəl huvə əyətun beyinət fi sudurilləzinə utul ilm. Allah subhanətə Ənkəbut 49-cu ayəsində buyurur, əksinə deyir, o açıq-aşkar ayələrdir
elm əhlinin, elm sahiblərinin sinələrində. Bu da elm əhlinin fəzilətinə dalalət edir. Hər bir kəsin sinəsində açıq-açıq ayələr yoxdur. Yəni, Quran yoxdur hər bir kəsin sinəsində. Bu bir. Və hər bir kəsin sinəsində Quranı başa düşmə də yoxdur. Bu ki, aydındır. Yəni, hafizlər çoxdur. Yox. Başa düşən hafizlər isə daha azdır. Ona görə Allah subhanahu bu ayələ o elm əhlini şərəfləndirib. Açıq-açıqlar ayələr, yəni ayələr açıq-açıqlardır. Açıq-açıqlar ayələr haradadır? Elm əhlinin sinəsindədir. Yəni, cahillərin sinəsində, varlı insanların sinəsində, gözəl insanların, madriyələrin sinəsində açıq-açıqlar ayələr yoxdur. Açıq-açıqlar elm əhlinin sinələrindədir. Onlardan varlılar da görsün olur. Yəni, əsasən, elm əhlinin sinəsindədir. Və qalə İbn-i Qeym rəhməllullah, İbn-i Qeym rəhməllullah buyurur, Mənə Sübhənəhə əhləl elm və əsl əleyhi. Allah subhanətə Allah bu ayədə elm əhlini mədh edir və səna edir və şərrafəhum biyən cəalə kitabəhum əyyətin beyinət fi sudurihim və deyir ki, onları şərəfləndirib Allah subhanətə açıq-açıqan ayələri onların sinələrində etməklə onları şərəfləndirib. Yəni, sinələrindədir. Köksləri sinələrində də var. Kin, küdrət, paxıllıq, nəmmamlıq, aydındır, ixtilaflar, belə şeylər deyil. Açıq-açıqan ayələrdir. Yəni, o da ən əzəmətli olan Quran. Allahın kəlamıdır. Onda Allah subhanətə Allah hər adamı verməyib, verib elməklə və onları şərəfləndirib onu. Ağıl, elm də haradadır? Sinədə. Aydındır. Əcibdə deyil, bankda deyil. Və bu da onların deyil, xüsusiyyətlərindəndir. Yəni, bu da onların xas xüsusiyyətlərdir. Gəlmək üçün. Və səbəbən kənəl mənə ənəl Qur'anı müstəqirrun fi sudur illədinə mutur elmə səbitun fihə. İstər deyil, mənası deyil olsun. Quran deyil, onların kökslərində. Yəni, bu mənalar var. İstər deyil, onun mənası olsun. Quran onların kökslərindədir, elm əhlinin. Sabit olaraq orada qalıb, müstəqir təpənmədən, hifz olunmuş halda. Və huva fi nəfsi əyyətun beyinət. Bu, həmçinin özü-özünə bayələr, açıq-açıqan ayələrdir. Fəyəkunu qad əxbərə ənhu bi xəbərin. Sanki Allah subhanədə iki xəbər haqqında məlumat verir. Əhəduha, biri onlardan nə deyir? Ənəhu əyyətun beyinət. Ayədə mənasıdır ki, ayələr açıq-açıqan ayələrdir. Və səni ənnəhu məhfuzun, müstəqirrun, səbidun, fi sudurun, ləzini oturulmə. İkinci mənasıdır ki, o hifz olunub elm əhlinin sinəsində, sabitdir onların sinəsində. Ardındır. Əv kəməl mənə, kəməl mənə və mənası ənnəhu əyyətun beyinət fi sudurihim. Mənasıdır ki, və ya mənasıdır ki, deyir, açıq-açıqan ayələrdir. Onların sinəsində açıq-açıqan ayələrdir. Deməli, açıq-açıqan ayənin mənası yəni, məlumdur onlar üçün. Yəni, burada iki dənə məna var. Bir mənası odur ki, açıq-açıqan ayələr onların sinələrindədir. Bir də açıq-açıqan ayələr onlar üçün açıq-açıqandır. O, məsəl üçün, ayələr var, mütəşabih, möhkəm. Hələ ayələr var ki, yəni, möhkəm, açıq-açıqan başa düşülən ayələr, mütəşabih, yəni, fərqli mənadadır. Bir də fərqli ona görə o ayələrdən istifadə edir. Amma elm əhli üçün, yəni, bəzi elm əhli üçün mütəşabih kimi yox, sözü yoxdur dedik. Onlar üçün o ayələr açıq-açıqan kimidir. Yəni, mənaların bildiyinə görə, təfsirlərinin bildiklərinə görə, sanki. Ona görə də, bir mənası odur ki, bu açıq-açıqan ayələr elm əhlinin sinəsindədir. İkinci mənası odur ki, məlumdur onlara mənası. Çünki elm əhli özü də görsən fərqlənir. Yəni, fəzilət əhli görsən özü fərqlənir. Hələ insanlar da var ki, köksündə Quran var, hafizdir. Amma söhbət nəyədən gedir, bilmir. O da fəzilətlidir. Yəni, adi iman gətirənlə hafiz, yəni, əlanda fərq var, elminə görə,
Quran əzbərlərinə görə. Amma ümumilikdə, yəni bu ayədə söhbət gedir ki, sinələrində elm əhlinin, Allah subhanahu taala elm əhlini şərəfləndirmişdi, sinələrində Quranı yeniləşdirməklə və bir də mənalarını onlara hələ bir ki, öyrətməklə. Burada da deyir ki, ayə, yəni fərqi, iki məna heç biri bir-birinə ziddir. Yəni, iki mənanın ikisi də yəni, düzdür. Aydındır. Və sonda da bir dənə hədis oxuyaq və gələn dərsdə inşallah başlayarıq niyyətdən. Aydındır. Deməli, Abu Hurayrədən gələn hədisdə mənə Hurayrə radiyallahu anh qalə Rasulullah sallallahu mən nəfəsə əm müminin qurbətən və ənqrabı dillə nəfəsə Allahu anhu qurbətən min ənqrabil yəvmül qiyam. Deməli, kim deyir? Bir möminin sıxıntısını, dünya sıxıntısını qaldırarsa, səbəb olaraq qaldırmağa, Allah subhanətə halda onun qiyamətdə, qiyamət günü bir sıxıntısını qaldırar. Aydın deyil. Həmən yasur, ələ müsirin, yasurullahu aleyhi fid dünya və ləxirə. Və deyir, kim deyir, bir kasıbın, ehtiyacı olan bir sevindirərsə, bir köməkli edərsə, o ehtiyacını ödəyərsə, qaldırarsa, Allah dünyada və ahirətdə və mən satara, müslümən, satara Allahu fid dünya və ləxirəti. Və kim də deyir, öz müsəlman qardaşının bir eybini örtərsə, Allah subhanətə halda dünyada və ahirətdə onun eybini örtər. Hələ bir kim bir kəsibi sıxıntısını qaldırarsa, ehtiyacını ödəyərsə, Allah subhanətə halda onun dünya və ahirətdə sıxıntısını qaldırar, ehtiyacını ödəyər. Və kim bir müsəlman qardaşın eybini örtərsə, Allah subhanətə halda dünyada və ahirətdə onun eybini örtər. Və Allah fəyəvni l-abd mə kənə l-abdu fəyəvni əxiyyə. Allah subhanətə halda deyir, qulunun köməyindədir o vaxta qədər ki, qulu da qardaşının köməyindədir. Aydındır. Məsələn, bir məsələn, müsəlman ümməti o bunu qeybət, o bunu söhür, o bunun danıcı danışır. Əfsuslar olsun ki, elm əhlində danıcı danışırlar. Aydındır. Bu daha şiddətli. İmam Əhməd deyir ki, kim elm əhlinin qeybətini eləyərsə, danıcı danışarsa, ölməmişdən öncə Allah subhanahu qəlbini öldürər. Ölü qəlbdə kimdə olur? Ölü qəlb kafirlərdə olur. Yəni, insan hərdən oturub fikirləşmir ki, kimin dalınca danışır. Bunu Allah subhanahu ona əzəmətləndirib. Ona verəni sənə verməyib. Bunun üçün yer göydə olan nə var? Dua eləyir. Sənin üçün həyat yoldaşın, uşaqların eləyirsə, papağı at göyə. Yəni, sevin. Bunun üçün yerdə göydə olan dua eləyir. Bütün məxluqat dua eləyir və necə gəlib, ətləri də zəhərlidir. Buna ola bilər dönər kimi gəlir, amma dönər zat döyür. Və sonra, yəni, qardaşına kömək eləyərsənsə, Allah subhanətə alır, sənə kömək eləyəcək. Allah subhanahu taala sənin köməyindədir. Hər bir cəhətdən sənin köməyindədir. O vaxtda ki sən də qardaşının köməyindəsən. Mənəvi maddi. Təkcə maddi deyil. Və sonra deyir ki: "Və men sələkə tariqan yətlubu fihi ilmən, səhəlləllahu lehu bihi tariqan cənnəti." Və sonra hədisi davam edir deyir ki: "Və kim bir elm dalınca yola çıxarsa, elmi qəst edib, yola çıxarsa, Allah subhanətə halda cənnətə gedən yolunu asadlaşdırar. Yəni, o yolu olsun cənnət yolu edən ölür ki. Və
وَمَا اِجْتَمَعَ قَوْمٌ فِي بَيْتٍ مِنْ بُيُوتِ اللّٰهِ يَتْلُونَ كِتَابَ اللّٰهِ وَيَتَدَارَسُونَ بَيْنَهُمْ اِلَّا نَزَلَتْ عَلَيْهِمُ السَّكِينَةُ وَغَشِيَتْهُمُ الرَّحْمَةُ وَخَفَّتْهُمُ الْمَلَائِكَةُ وَذَكَرَهُمُ اللّٰهُ فِي مَنْ عِنْدَهُ. Deməli, bir qövm deyir, Allahın evi olan evlərdən birində, yəni meçidlərdə cəmləşib Quran oxuyarlarsa və aralarında dərs şəklində paylaşarlarsa, hə? Onlara deyir, yalnız, yəni nə olur onların başına gələr, yalnız sükunət nazil olar. Onları rəhmət əhatə edər, rəhmət nazil olar onlara və onları mələklər əhatə edər və orada olan barədə Allah yanında ona zikr edər. Yəni, elm məclislərində oturan insanları yəni, sükunət nazil olur, rəhmət, Allahdan rəhmət var. Həmçində başqa rəvayətlərdə, məsələn, bərəkət. Məsələn, bəzi insanlar bərəkəti ruzuda görür. Yəni, malın dövünün artmasında bərəkət təkcə onda deyil. Və həmçində mələklərlə sanki iltiqa, yəni əlaqələndirilmiş şəkildə və ya qoşulmuş yanlarında aydındır, yəni elm məclislərinə mələklər nazil olur və həmçində onlar Allah qatında adları zik olunur. Yəni, Allah subhanətə olsun, bu hasan bir şeydir. Bir-bir qulları Allah qatında zik olsunlar. Adı insanlar, məsələn, sevirlər ki, yəni fəxrisi, yəni bu insanın xüsusiyyətindədir ki, məsələn, hardasa onu tərifləyərlər, hansı bir elm əhli onu tərifi, yaxşıdır, dərslərə gəlir, yaxşı tələbədir, ya Quran əzbər deyib, ya yaxşı qardaşdır, təvazükardır, təqvalıdır və s. Təsəvvürlə ki, adı sənə tələbə tərifləyərsə, elm əhli tərifləyərsə, hansı bir ölkə başçısı tərifləyərsə, amma burada Allah subhanətə ala yanında zikr olunursan, ondan fəzilətli bir şey də yoxdur. Amma kimsə ona elə bil ki, can atmazsa, özünü ondan tələsdirməzsə, ona nail olmaqdan nə olar? Uzaq durar. Yəni, kim bunları eləməsə, bu işlərdə tələsməsə, sanki ona nail olmağı özünə bir addım, yəni ona çox nail olmaz, dala atmış kimi olur. Bu da belə müxtəsər elm haqqında, elm və ona haqqında, fəzilət haqqında məlumat idi ki, hətta bu elmə girişəndə, yəni elm tələbəsi başlayanda öyrənməyə bir onda bir bilsin nəyə öyrənir, o elmi, elmin haqqında məlumat olsun, fəziləti haqqında məlumat olsun, elm haqqında, elm əhli haqqında məlumat olsun, hətta faydalı olsun deyənə, bunu oxuduq ki, yəni elm nədir, elm əhli nədir, faydaları nədir. Sonra isə o minhəc haqqında inşallah Allah subhanahu wa nəsib etsə, niyyət barədə oxuyucu və bu tərtiblə 6 dənə, yəni bir ki, mərtəbə şəklində deyil. İnşallah Allah subhanahu wa nəsib eləsə, gələn dərslərdə vaxtı daşıcı niyyət haqqında. Və bunlar da mühümdür. Niyyət haqqında o qədər qədim sələflərin sözləri var ki, məsələn, adı bu niyyətə də aiddir və elmə də aiddir. Elm o qədər şərəfli və o qədər fəzilətli bir şeydir ki, bəzi şərəflər buyurur ki, deyir, tələblə elməli qeyr illə fəəbəv ən yəkuna illə lillə. Deyir ki, biz deyir, elmi Allahdan qeyrisi üçün tələb etdik. Yəni, məqam sahiblərini boynlarına alırlar da. Yəni, deyir, biz ibtidayədə, yəni başlayanda elmə Allahdan qeyrisi üçün, yəni belə olur. Allahdan qeyrisi üçün bu elmi tələb elədik. Amma deyir, o elm qoymadı ki, Allahdan qeyrisi üçün olsun.
Yani elm özü fəzilətli bir şeydir. Amma hər kəsdə də olmur. O da necə qoymadı? Yəni, o mənası var. Onlar oxuduqca o elmin mənasını, dəyərini anladılar. Biz ona görə birinci elmin fəziləti haqqında danışdıq ki, yəni elmin mənasını, dəyərini elm əhlinin, yəni elm əhlinə adı məsələn yolda keçən kimi baxılmasın. Aydındır. Yəni sən onun dərəcəsini biləndə, biləndə ki, bu kimdir? Allah qatında. Yəni ən əsas insan Allah qatında kim olmasıdır. Ola bilər dünya həyatında ən varlı insan olsun. Dünya həyatında ən şan, şöhrətli insan olsun. Amma Allah qatında heç bir dəyəri olmasın. Prosto sadəcə olaraq Allah s.ə.q. dünyanı verib onun müvəqqəti. Və sonra o dünyanı bir-bir alacaq onu. Yəni o bir-bir əzab çəkdirəcək. Aydındır. Amma elm və onun əhli tamam başqa bir şeydir Allah qatında. Və bunlar da ilk olaraq elmi öyrəniblər Allahdan qeyri süzün. Olub da, yəni şan, şöhrət, pula görə və s. Adı məsələn, misal, həm burada niyyət, həm elmin fəziləti. Eşidmək istəyir, məsələn, İmam Malik. Hə? İmam Malik Muvatta əsəri var. Muvatta. Fik kitabı var İmam Malikin. Sultan öz dövründə əmr edir alimlərə ki, fik kitabı yazılsın. O da müəyyən səbəblərə görə olur. Çünki sahabələr ölürdü. Fik kimdə idi? Sahabələrdir, hədislər və s. Yəni, sahabələr ölürdü, hədislər hələ bir sanki itirdi. O qorxu baxımından bir fik kitabı. Əmr edir ki, ora hədislər cəmə olsun. O da fik kitabı verə əsasən fikdən bəhs olunur. Demək olar hamısı. Və hamısı başlayır və səhv eləməsi 1000 dinar. Dinar hədiyə kimi premiya qoyardı, elə bil ki. Və hamısı başlayır yazmağa. Amma İmam Malik yazmır. Hamısı başlayır hədiyə görə və s. yazırlar yəni. Alimlər, yəni Muvatta əsəri bu günləri bir dənədir, yazılıb minlərlə. Adındır. Muvatta əsəri fiqh kitabıdır. Hədislərdir içində. Minlərlə yazılıb alimlər tərəfindən. Amma Allah subhanətə Allah saxlayıb birini. Aydındır. Nəyə görə? İmam Malik yazmadı, çünki onlar yazırdı. Dinar dirhəmə görə. Hə? Yəni, orada ixlas olmur da. Aydındır. İmam Malik hamı yazıb qutandan sonra yazdı Allaha görə. Və bu günlərdə bir dənə Muvatta var. Muvattalar yoxdur. Bu da niyyət, bax, budur. Elmin fəziləti, bax, budur. Aydındır. Burası sadəcə olaraq elmin fəzilətindən bir az danışdıq ki, xırda, yəni çox danışmaq, ayələr yəni çoxdur. 3 dənə, 2 dənə, 4 dənə ayə biz təfsirlərindən və s. oxuduq. Hə? O da geniş şəkildə deyildir. Burası da həm yorucu olmasın, sadəcə bilək ki, nə öyrənirik. Aydındır. Allah subhanətə Allah bizi eşitib faydalılardan əsin. Allah subhanətə Allah bizi faydalı elm öyrənən və salih əməl sahiblərindən eləsin. Allah subhanətə Allah bizi günahlarımızı bağışlasın və günahlara düşməkdən qorusun. Allah bizi subhanətə Allah bizi cənnətdə bərqərar eləsin. Subhanətə Allah bir həmdə qəşqədə və ləyə iləhiləndə və əstəxvur qəsul.